Salam Ennur Bey. Aleyküm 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 canlı Aleyküm canlı efirdəsiz Ennur Bey, hörmətli izləyicilər, Göyçay rayonundan bizim efirimizə qoşuldu. İctimai fəal və təqiblərə məruz qalan Ennur Rəhimli. Həmin bayaqki video sujetdə bu şəxsin idi. Ennur Bey'e qarşı son vaxtlar aqressiya nümayiş etdirilir və onu məhkəmə ilə hədələyirlər. Qoy Elnur bəy nələr baş verdiyini bizə desin. Sonra biz başqa bir şəxsə zəng edəcəyik. Hörmətli izləyicilər, xahiş edirik bəyənin, paylaşın. Kanalımıza abunə olun. Və Elnur bəy, buyurun, sizi dinləyirik. Buyurun. Salam olsun, Elçin bəy. Məhəmməd bəy qoşula bilməyəcək deyil mi? Qoşulacaq, belə yox, sonra onu da qoşarıq, yəni. Sonra onu da qoşarıq, sizdən sonra. Yəni, ona da məlumat verin ki, bilsin, gözləyin. Bəli, bəli. Özü yəqin izləyir. Zəng edəcəm, özü bilir yəqin ki. Buyurun. Bir bizi izləyə bilirmi? Bəli, bəli, izləyir, bəli. Elçin bəy, xoş gördük hamınızı. Deməli, bizim başımıza gələn hadisələrdən mən danışacağım. Ən əsası, qısaca deyəcəm özüm haqqında. Yəni, mən keçən il icazəsini alıb, Rayon İcra Hakimiyyətinin birinci müavini 8 ay Göyçay rayon icra başçısını əvəz edən İkram Vəliyevlə icazə alıb dayanacaq qarşı köş deyibmişəm. Bu köşünə dayanacaq da götürüb şəhər dairəsində verib. İkram Vəliyev verib. Götürüb şəhər dairəsi kəndə aparıb. İndi isə yəni dekabr ayının 25-dən orada alver etməyə başladı. Özə orada alver etməyə mən alver etməyə dedim. Başqa bir digər yaxın qohuma imkansız adama vermişdim ki, bəs oturbazda alverinlər məşğul. Çörəyə baxın. Mənə qarşı dekabrın 25-dən başladılar, o köşkü söhb dedilər, düz bugünə kimi. Bu yaxınlarda İkram Vəliyevin yazıb mənə göndərdiyi, baxın, deməli o yazılan məktubada cavab göndərib. Yəni, buna son sözü budur ki, şəhər ərazisində aparılmış monitorinqlər zamanı tərəfimizdən Göyçay şəhəri Heydər Əliyev prospektində şəhərin mərkəzi hissəsində müvafiq icazə olmadan ticarət köşkünün quraşdırılması qanunsuz aşkar olunmuşdur. Fikir verin, bir məmur vəzifə başında oturan adı xalqan xidmətçi, xalqa xidmət edən bir məmur görün necə də yalan danışır, utanmadan necə də yalan danışır. İcazəni mənə verən İkram Vəliyev bugün məni görür hansı yollarla aldatmağa çalışır. Baxın, qanunsuz. Elə bir qanunsuz bir atom bombası zadı tapıblar həmən yerdən. Yazıb mən bunu göndərim. Mən yazıb ki, rəsmi icazə almalıydım, yazılı icazə almalıydım. Mən burdan Gülsədən istifadə edib deyirəm ki, İkram Vəliyev, mən sizin qəbulunuzu olmuşam. Göyçay rayonu 8 ay icra başlığı siz əvəz etmişsiniz. Prezidentin şəxsi nümayəndəsi siz olmuşsunuz. Bütün məsuliyyətlər sizin üzərinizdə olub. Yaxşı, bu sözləri mən sizin qəbulunuzu olanda mənə niyə demədiniz? İndi mənə yazıb göndərirsiniz ki, bəs yazılı sürətdə icazə almalıydı. Vətəndaşı kim başa salmalıydı? Deməli, bu yalanlarla siz özünüzə çıxış yolu axtarırsınız və hamını aldatmağa çalışırsınız. İcra başçısını da bu yollarla aldatmağa çalışırsınız. İcra başçısında bizim haqqımızda yalan məlumatlar da sizlər verirsiniz. Ətrafınızda da bir neçə insanları topalayıb bizə qarşı hücumlar edirsiniz. Onları, indi onlar haqqında danışacaq. Deyəcəm onlar kimdir? Mən dünən ölkəmişəm, dünən maraqlanmışam, onlar kimlərdir? Ən əsası, mən ölkə başçısına müraciət edib deyirəm ki, ölkə başçısı Prezident İlham Əliyev, siz xalqa deyirsiniz ki, başda mən olmaqla hər bir icra başçısı, hər bir nazir, hər bir məmur vətəndaşın xidmətçisidir. Və mən Prezident hər bir vətəndaşın yanındayam. Ona dəstəyəm. Amma sizin bu dediyiniz sözlərə məmurlar əməl etmirlər. Özlə şəxsi də deyirlər ki, qorxmuram, heç kimdən qorxmuram. 11 martda İkram Vəliyev mənə zəng edib dedi ki, mən heç kimdən qorxmuram. Təsəvvür edin, bir məmur prezidentdən qorxmur. Bu nə deməkdir? Baxın, vətəndaşa deyir ki, mən heç kimdən qorxmuram. Görün, bu kimə arxayındır? Varına, devlətinə və yaxud yuxarınakı öz adamlarına arxayındır. İkram Vəliyev, sizin milyonlarınız var. Hansı yollardan əldə etmişsiniz, onu hamı çox gözəl bilir. Və Ayaz Səfərəliyev, bu işin səbəbkarı Ayaz Səfərəliyev oldu. Ayaz Səfərəliyev JEK-də işləyəndə hansı yollarla milyonları əldə edib, obyektləri var, deklarana torpağı var, minlərlə insanlar küçədə qalıb, cizəmlərlə zülüm çəkir, əziyyətlə zülüm çəkir, zülüm içində yaşayır. O suyun içində
İtir tapıb yata bilməyən insanlar var. Amma Aya Səfən Əliyevin hepləvə və torpaq obyektləri, lüks evləri var. Hansı yollarla əldə etsin Aya Səfən Əliyev bunu? Mən şəxsən ölkə başçısına müraciət edib, şəxsi nümayəndənizi göndərin ölkə başçısı. Axtarıb araşdırsınlar Aya Səfən Əliyevi və İkram Vəliyevi görsünlər onlar hansı yollarla bu barədə dövlət əldə edirlər. Yaxşı, mənə söhb deyirsiniz. Mənə 2 metrə, 3 metrə və ya 2 sotu, 3 sotu torpaq verin. Onu da istəmirəm sizdən. Mən o çöldə qalan insanlara o torpağı, bu insanlar bu torpaqdan istifadə edib özünə yaşayış yaratsınlar. Verin görün, verərsiniz mi? Bu ölkə sizindir, bu rayon sizindir. Sizə kim ixtiyarı verib, sizə kim icazəni verib ki, bu ölkədə özbaşınalıq edəsiniz, vətəndaşları əzib, vətəndaşları zülüm edib, vətəndaşların haqqını tapdalayasınız. Mən hamının bu ölkədə yaşamaq haqqı var. Mən düşmən ölkənin, Ermənistanın vətəndaşı deyiləm, İkram bəyli, Natiq ağayı. Mən bu ölkənin vətəndaşıyam, bu ölkədə doğulmuşam. Baxın arxada görünən, baxın bu şəhid. Mən göstərəcəm, yaxından göstərəcəm. Mən bundan istifadə etmirəm. Baxın, görün. Mən bu şəhidin qardaşıyam. Ona görə bunu sübut edirəm ki, İkram Vəliyev, Natiq Ağayev. Mən bu şəhidin qardaşıyam. Onun soyadını mən daşıyıram. Onun qanını mən daşıyıram. O şəhid oldu ki, bu millət xoşbəxt yaşasın. O şəhid oldu ki, onun yaxınları, əzizləri xoşbəxt yaşasın. Amma sən Natiq Ağayev, sən İkram Vəliyev, sən Aya Səfər Əliyev, o xoşbəxtliyi bu millətin əlindən aldınız. Bu millətin əlindən aldınız. O qandalı öz qoluma özüm vuracaq. Amma susmayacaq. Haqqımı tapdalayanların, zalimlərin qarşısında susmayacaq. Natiq Ağayev, özün deyirsən ki, Prezident məni xalqa xidmət etmək üçün göndərib. Sən hansı xalqa xidmət edirsən? Sən mənə xidmət edirsən, mənim haqqımı tapdalıyırsan, Natiq Ağayev. Kimə inanıb, İkram Vəliyevə inanıb mənim haqqımı tapdalıyırsan? Verin mənə dəyən ziyanları, verin mənim haqqımı. Digərlərinə deyilmir bu söz. Ona görə ki, Elnur Göyçay da haqqı deyil. Ona görə ki, Elnur haqq deməkdən qorxmur. Ona görə ki, Elnur bu məmurların bütün etdiyi haqsızlıqları yazı sosial şəbəkədə. Ona görə məni susturmağa çalışırlar. İndi məni polisə, məhkəməyə verməyə çalışırlar. Kimlərin əlindənsə onların da adını çəkəcəm. Baxın, Azərbaycanın ilk polis paltarını Qorxmaz Rəhimov geyinib. Onun kimi milyonlarla mərd insanlar geyinib. Bu paltarı bir ay geyinmədi əlinə. Bu paltar bir ay qismət olmadı ona. Bu paltarı Daxili İşlər Naziri çağırıb ona vermişdi. 5000 də mükafat vermişdi. Gəldi dedi, ana bu mənim qan pulumdur. Hələ bu sözlər mənim yadımdadır. O fəxr edirdi ki, o halal yolla ona mükafat veriblər. 5000 mükafat veriblər. Bu görünən bax, bunu da dostları o şəhid olandan sonra gətdilər, verdilər mənə.